Hər vaxtınız xeyir olsun, hörmətli tamaşaçılar. ASTV xəbəri efirdədir. Studiyada Mümtaz Xəlilzadədir. Azərbaycan-Avropa İttifaqı strateji tərəfdaşlıq münasibətlərinin inkişafında yeni mərhələ başlayıb. Avropanın enerji böhranı yaşadığı bir zamanda ölkəmizin reallaşdırdığı nəhəng layihələr və atılan yeni addımlar Azərbaycanın etibarlı tərəfdaş statusunu bir daha təsdiqləyir. Bu sahədə ölkəmizin yeni tərəfdaşları da artır. Mövzunə əməkdaşımız Südabət Cahangiri davam etdirir. İki layihə artıq reallaşır. Biri günəş, biri külək elektrik stansiyası. Üçüncü layihənin reallaşması yaxın aylarda nəzərdə tutulur və bu üç layihə bizə əlavə 700 megavattdan çox təmiz yaşıl enerji verəcək. Bununla paralel olaraq iki dünyanın aparıcı şirkəti ilə imzalanmış niyyət deməli, protokolları əsasında 22 min megavata qədər Azərbaycanda günəş və külək elektrik stansiyalarının tikintisi nəzərdə tutulur. İndi bu 22 mini tam icra ediləcək, yaxud da ki, yarısı ediləcək, 30%-i icra ediləcək. Bu, sonranın məsələsidir. Zəngin təbii sərvətlər olan Azərbaycan neft və qazdan sonra yaşıl enerji ilə də dünya bazarına çıxır. Bu istiqamətdə böyük hədəfləri və potensial olan ölkəmiz alternativ enerjidən, xüsusilə də külək enerjisindən səmərəli istifadə etməklə özünün Avropada bir ilkinə imza atdı. Ötən ilin sonunda Buxarestdə imzalanan Azərbaycan Respublikası, Gürcüstan, Rumıniya və Macaristan hökumətləri arasında yaşıl enerjinin inkişafı və ötürülməsi sayəsində strateji tərəfdaşlıq haqqında saziş Azərbaycanda istehsal olunacaq yaşıl enerjini Avropaya çatdıracaq. Olduqca iddialı sayılan bu layihə Avropanı həm rəqəmsal kommunikasiya, həm də enerji üçün Qaradənizin hər iki tərəfindən, həmçinin Xəzər dənizi regionu ilə bağlayacaq. Bərpa olan enerji mənbələrindən elektrik enerjisini Rumıniya və Macaristandan gətirməklə təchizatın təhlükəsizliyini gücləndirəcək. Gələcəkdə biz Azərbaycandan yeşil enerji alıyoruz. Bu alacağız. Bu çok önemli bir adım. Çünkü hem Azərbaycan için hem Macaristan için hatta bütün Avrupa için yeşil enerjinin rolünü artıyor. Macaristan için Azərbaycan çok enerji bakımından çok önemli bir ülke. Hatta ülkelerimiz arasında enerji konseyimiz var. Müasir dövrün əsas hədəflərindən olan və ekologiyaya əvəzsiz tövbə sayılan yaşıl enerjiyə keçid Azərbaycanda iqtisadiyyatın prioritet sahələrindəndir. Ölkəmiz Rusiya-Ukrayna müharibəsi fonunda böyük çətinliklər yaşayan qoca qitənin enerji xəritəsini həm də özünün yaşıl enerji mənbələri hesabına dəyişir. Qarabağ və Şərqi Zəngəzur alternativ mənbələrdən enerji xəzinə baxımından potensialı böyük olan ərazimizin təbii ki, nəzərə alsaq ki, həmin ərazilərimizdə yaşıl iqtisadiyyat və ya yaşıl enerji prinsipinə uyğun olaraq iqtisadiyyatın, infrastrukturun formalaşdırılması həyata keçirilir. Bütövlükdə su ehtiyatlarının təxminən 1/3-ü Qarabağ və Şərqi Zəngəzurun payına düşür. Külək və günəş enerjisində potensial kifayət qədər böyükdür. Bir vaxtlar kimlərinsə şübhə ilə baxdığı Cənub Qaz Dəhlizi indi Avropanın enerji təhlükəsizliyinin təminatında alternativsiz mənbədir. Azərbaycanın şaxələndirilmiş enerji siyasəti ölkə iqtisadiyyatında da əvəzsiz səmərə gətirir. Südabə Cahangilli, İsmail Quliyev, Günay Sevinç, Rauf Məmmədov, ASTV Xəbər. Xankəndi-Laçın yolunda ekofəalların keçirdiyi aksiyanın artıq 34-cü günüdür. Bugün etirazların keçirildiyi ünvana xarici jurnalistlər də gəlib. Ekofəalların tələbləri və şüarları isə birdir. Ekoloji terora yox. Azərbaycan milləti, Ekofəallar artıq 34 gündür Xankəndi-Laçın yolunda aksiyanı davam etdirirlər. Aksiya dinç xarakterlidir və qətiyyən yol kəsmək üçün təşkil edilməyib. Elə gün ərzində yoldan keçən avtomobillərin sayı da bunu deməyə əsas verir. Təkcə bugün Beynəlxalq Qırmızı Xaç Komitəsinə məxsus 9, Rus Sülhməranlı Kontingentinə məxsus isə 23 avtomobilin keçidinə şərait yaradılıb. Səhər saatlarından Xankəndindən Laçına doğru heç bir maniyə olmadan hərəkət edən Beynəlxalq Qızılxaç Komitəsinin avtomobilləri indi geri dönür. Hazırda onlar keçid üçün gözləyirlər və bildirim ki, səhər saatlarında 4 minik avtomobillə yanaşı bir yük avtomobili də var idi, amma hazırda indiki avtomobillərin sırasında həmin yük avtomobili yoxdur. Bagajına bax.
Aksiya dünya mediasının da diqqətini cəlb edib. Bir sıra ölkələrdən bura gələn jurnalistlər aksiyacılarla həm söhbət olub, onların fikirlərini öyrəniblər. Burada Azərbaycanlı sivil gənclərin, aktivistlərin buraya gələrək səslərini duyurmaya çalışdığını gözlemledik. Onlarla konuştuk, çevrəyə yönelik duyarlılıklarını, endişələrini paylaştılar. Uzmanların madenlere gidip oraları denetlemesi gerektiğini söylediler. Bura gələndə çalışdıq anlayaq ki, bu fəallar, bu gənclər bura niyə yığışıblar? Və araşdırandan sonra məlum oldu ki, orada o yataqlar doğrudan da qanunsuz istismar edilir. Və o istismar nəticəsində məlumdur ki, kimyəvi maddələr də orada istifadə oluna bilər. Həmin maddələr ərazidən təmizlənib yoxsa yox, heç bilinmir. O torpağa da, suya da, havaya da öz təsirini göstərə bilər. Buna görə də bu fəallar narahatdırlar. Bu təbii narahatlıqdır və bunu da başa düşmək olar. Bura gələnə qədər yalnız elə məlumat yayılırdı ki, burada yaşayan ermənilər üçün blokada yaradılar. Əsasən də Amerika, Avropa mediasında informasiya yayılıb ki, bu siyasi aksiyadır. Burada məqsəd onları blokadada saxlamaqdır. Amma biz gələndə, yerində görəndə məsələ tamamilə aydın oldu. Bu, çox ağıllı və düşünülmüş, düzgün təşkil edilmiş tədbirdir. Heç kim buradakı gəncləri qınaya bilməz. Onlara güc tətbiq edə bilməz. Onlar öz ölkələrindədirlər. Ekofeallar tələbləri yerinə yetənədək aksiyalara davam edəcəklərini bildirirlər. Motivasiyamız yüksəkdir. Daim vətənimizin yanındayıq və aksiyamızı sonuna qədər davam etdirəcək. Əzimlə, vüqarla davam etdiririk. Aksiyamızı sonuna qədər davam etdirməyə vüqarlıyıq, davamlıyıq. Havanın soyuq olmasına baxmayaraq, aksiya gecə saatlarında da davam edir. Dünən xarici media nümayəndələri də burada gəldilər, burada fəaliyyət göstərdilər və onlar da gördülər ki, aksiyamız dinç fəaliyyət göstərir, yəni dinç məqsədidir. Biz sadəcə olaraq təbiətimizi, səbii sərvətlərimizin qorunmasını və ekoloji cinayətlərə son qoyulmasını istəyirik. Hava soyuq olmağına baxmayaraq burada əhval ruhu yəni çox yaxşıdır. Ona görə də yəni bizim üçün bir problem yaratmır. Elnur Tofiq, Aydan Əliyeva, Elşad Heydərov, AzTV Xəbər. Yer gəlmişkən, hörmətli tamaşaçılar, Şuşada 70-dən çox tarixi abidə olub. Çox təəssüf ki, erməni işğalı nəticəsində bu abidələrin əksəriyyəti ya dağıdılıb, ya da ciddi zərər görüb. Hazırda mədəniyyət paytaxtımızda tarixi abidələr bərpa olunur. Əməkdaşımız David Nuraşvili Şuşada olub və bu mövzuda reportaj hazırlayıb. Tarixi abidələri ilə zəngin olan mədəniyyət paytaxtımız Şuşadaya, Şuşaya gəliş məqsədimiz isə məhz qeyd etdiyimiz tarixi abidələrin yenidən bərpasıdır. Reportajda burada aparılan tikinti quruculuq işləri ilə yaxından tanış olacaq. Şuşada 549 qədim bina, 17 məscid, 6 karvansara, 3 türbə, 2 mədrəsə, 2 qəsr və qala divarlar olub. O cümlədən 72 tarixi abidə, dövlət xadimlərinin və başqa tanınmış şəxslərin evləri də burada yerləşib. Erməni işğalı nəticəsində 160-adək mədəniyyət və tarixi abidə, 8 mədəniyyət evi, 3 muzey dağıdılıb, məbəd və məscidlər təhqir edilib. Xoşbəxtlikdən Sovet vaxtında Azərbaycan alimləri o memarlıq abidələri sənədləşdirib. Onların bizim arxivimizdə fotoları var, onların cizgiləri var və bizim işimiz biraz indi deyə bilmərəm ki, asandır, yox. Amma biz indi keçmiş sənədlərə, fotolara, cizgilərə baxarkən biz indi görürük, hansı dəyişikliklər ermənilər tərəfindən memarlıq abidələrə üzərində olunub. Məsələn, belə memarlıq abidələri var ki, mən görürəm ki, keçmiş fotona baxanda bir görünüşdür, amma indiki vəziyyətdə baxanda görürsən, ustalıqla bir daş ora divarın içinə düzəldiblər ki, orada da hansısa erməni yazıları. Bilirsiniz, bunun qabağını biz indi ala bilirik. Şuşada mədəniyyət abidələrindən biri Yuxarı Göfərağa Məscidi və ya Şuşa Cümə Məscididir. Şəhərin mərkəzi meydanında yerləşən məscid ölkə əhəmiyyətli tarixi mədəniyyət abidəsi kimi qeydiyyata alınıb. Yuxarı Göyhər Ağa Məhcidi 19-cu əsrdə inşa olunub. Erməni işğalından sonra abidə yararsız vəziyyətə salınıb. Hazırda Heydər Əliyev Fondunun dəstəyi ilə əsaslı şəkildə bərpa olunur. Restorasiya olunan daha bir tarixi abidə Qazancı Kilsəsidir. Kilsənin inşası 19-cu əsrin ikinci yarısında başlanaraq 1880-ci illərdə yekunlaşdırılıb. Kilsə quruluş baxımından 4 yarım dairəvi çıxışdan ibarətdir. Azərbaycan multikultural dəyərlərə daim diqqətlə yanaşır. Bunun göstəricisidir ki, azad edilən ərazilərdə məscidlərlə yanaşı kilsələr də bərpa olunur. Qazancı kilsə də onlardan biridir.
Təbii ki, o kilsələr bizim mədəniyyətimizə məxsusdur və biz o kilsələri qoruyub, təbii ki, onları restaurasiyada eləmişik də, eləyəcəyik də. Onlar hamısı Azərbaycan hökuməti tərəfindən artıq bərpaya da başlayıblar. Biz görürük ki, Şuşanın mərkəzində olan kilsə hər tərəfdən tikinti konstruksiyalardan bağlıdır və görün biz necə multikultural, multimədəniyyət ölkədə yaşayırıq ki, belə bir kilsəni biz özümüz Azərbaycan hökuməti hesabına bərpa edirik. Əlbəttə, bunlar bərpasına başlanılan abidələrin tam siyahısı deyil. Yaxın vaxtlarda Azərbaycanın mədəniyyət paytaxtının bütün tarixi, mədəni və dini abidələri öz əvvəlki görkəminə qaytarılacaq. David Nuraşvili, Orxan Ağazadə, Rauf Məmmədov, ASTV Xəbər. Bu dəfə haqqında danışacağımız abidənin nə az, nə çox düz 600 yaşı var. 6 əsri geridə qoyub gəlib günümüzə çatan bu abidəni əməkdaşımız Niftullah Məmmədli Bakının Nardaran kəndində ziyarət edib. Kəndin Aqsaqqal sakinləri ilə həmsöhbət olduqdan sonra tarixi tikili ilə bağlı maraqlı məlumat öyrənib izləyək. Ümumi kənd dilində bu əraziyə qanadxuna ərazisi deyilir. Əslində xan bağı sayılır. Uzun müddətdən sonra çox baxımsız qalıb. 50-60-cı illərdə Sovet dövründə restorasiya olunubdur bu xan bağı. Bura bir strateji məntəqə olub. Bakının ən qədim yaşayış məskənlərindən biri olan Nardaran kəndinə gəldikdə bax belə bir hündür tarixi tikili ilə qarşılaşırsan. Xanbağı köşkü kimi tanınan bu abidə vaxtilə Şirvanşahlar dövlətinin yay iqamətgahı olub. 1382-1417-ci illərdə Şirvanşahlar dövlətinin hökmdarı olmuş 1-ci Şirvanşah hökmdarı İbrahim Xəlullah tərəfindən əsası qoyulub. Qədim tikili Nardaran kəndində yerləşən 26 tarixi abidə içərisində həm memarlıq arxitektur üslubu, həm də yaşı ilə seçilir. Abidənin daş kitabəsi itdiyinə görə onun memarı və inşasına nə vaxt başlandığı haqda məlumat yoxdur. Yalnız tarixi abidələrdəki faktlar əsasında məlum olur ki, tikilinin əsası 15-ci əsrin əvvəllərində qoyulub. Xanbağı köşkü və ya Şirvanşahların yay iqamətgahının ətrafında vaxtı ilə yaşayış evləri də aşkarlanıb. Bir rəvayətdə bunun haqqında deyilir ki, İbrahim xanın bir qız evladı xəstələnir və bu uşağın malicəsi üçün hər yeri gəzirlər, həkimlərə tapşırır xan ki, bəs elə bir yer tapın, mən bu uşağımı malicə eləyim. Abşeronda buranı gəlirlər, təyin eləyirlər. Səbəb də bu olur ki, Xəzər dənizindən deməli, yod xətti keçir. Həmən yod xətti bu ərazidən keçdiyinə görə gəlirlər, o bu uşaq burada yatır, xəstəliyi tamam sağalır. Kompleksdən sonrakı dövrlərdə də xanlar yay iqamətgahı kimi istifadə ediblər. Bir rəvayətə görə kompleksin altındakı quyudan digər kənd və qəsəbələrdə yerləşən qalalara, eyni zamanda Şirvanşahlar saray kompleksinə gedən yeraltı yollar var. Zaman keçdikcə yollar torpaqla bağlanıb. Sovet hökumətinin vaxtında gəldilər, burada qazıntı apardılar, 3 metr binəvrədən aralı. Neysə tapdılar, o gedən oldular, getdilər burada. Ondan sonra da burada təmir işi aparılmayıb. O vaxt Sovet hökumətinin vaxtında tarixçisini bunu götürdülər 16-cı əsrəyəcə. Həncə hələ deyil. Azərbaycan tarixi nə qədər saxtalaşdırılmağa çalışılsa da, millətin iradəsi və dövlətçilik ənənələrimiz buna imkan verməyib. Müstəqillik dövründən sonra 2007-ci ildə memarlıq abidəsinin restorasiyasına başlanılıb, lakin bərpa quruculuq işləri yarımçıq qalıb. Hazırda isə dövlət əhəmiyyətli tarixi abidə kimi siyahıya alınan tikilinin əvvəlki tarixi görkəminə qovuşması üçün yenidən restorasiya işlərinin başlanmasına ehtiyac var. Niftullah Məmmədli, Bağır Kərimov, Rauf Məmmədov, ASTV Xəbər. Və sıradakı şənbə reportajımız İstanbulun Florya sahilində yerləşən dünyanın ən böyük tematik akvariumu haqdadır. O, öz növündəki digər akvariumlarla müqayisədə səyahət marşrutu, mövzusu, interaktivliyi və yeni nəsil texnologiyası ilə fərqlənir. Bu canlı muzeydən əməkdaşımız Neymət Əkbəri danışacaq. İstanbul akvariumda balıqların böyük bir dənizdəymiş kimi dolanmasını ziyarətçilər üçün hazırlanmış tunellərdə heyranlıqla seyr edirsən. Bölmələr ayrıca və öz adına uyğun tərtib edilib.
Dünyanın en büyük tematik akvaryumu olan İstanbul Akvaryum 18 temadan oluşuyor. Bu temaları gezerken o temalarda yaşayan canlıları görebiliyorsunuz. Hem deniz canlıları hem de kara canlıları ev sahipliği yapıyoruz. Toplamda 17 bin canlımız bulunmakta. Yetişkin ya da çocuk fark etmiyor. Bütün ziyaretçilerimiz buradaki canlılarla vakit geçirmekten çok hoşlanıyorlar. İstanbul Akvaryum dünya denizlerinde yaşayan bütün balık növlerini özünde əhatə edir. Burada səyahətdə ilk olarak Qaradəniz hissəsindən başlayırsınız. Beləliklə, sanki şimaldan cənuba səyahət edilmiş kimi bir atmosfer yaranır. Qaradənizdən Mərmərəyə doğru hərəkət edərkən akvaryum boğazdan keçirmiş kimi iki sahilə bölünür. Döşəmənin bir hissəsi şüşə panellərlə ayrıldığı üçün sanki dənizdə gəzirsən. Mərmərə dənizində köpək balıqlarını görəndə isə insan təəccübünü gizlədə bilmir. Bəli, bu bir çoxumuz üçün yeni məlumat ola bilər. Akvaryumda yaşayan bu limon köpək balığı akvaryumun ən böyük canlısıdır. Ortalama ömrü 25 il olan limon köpək balığı bu müddət ərzində nə dincəlir, nə də şey yatır. Çünki bu canlılar üzüldükcə sudakı oksigeni bədənlərinə ötürə bilir. Dayandıqları zaman isə bu funksiyanı yerinə yetirə bilmir və oksigensizlikdən həyatını itirirlər. 4000 kubmetr su tutumu olan və 5000 canlının yaşadığı əsas akvaryumda köpək balıqları və vatozlarla üzmək də mümkündür. Mərmərədən sonra Çanakkale'dan keçib Egey dənizinə çatırsan. Egey hissəsində dənizlərin tanrısı Poseidon heykəli balıqlardan çox diqqət çəkir. Digər tərəfdən dəniz canlılarını şüşə arxasından izləməklə yanaşı, interaktiv xəritələr və animasiyalar kimi tədbiqlərə toxunaraq onlar haqqında məlumat ala bilirsən. Birinci mərtəbədə interaktiv model sayəsində Süveyş kanalının tikintisinin bütün mərhələlərini izləmək mümkündür. Bölmənin bir divarında Süveyş kanalından keçən tankerə toxunduqda gəmi mühərriklərinin işləməsindən yaranan titrəyişi belə hiss edirsən. Qırmızı dənizdən sonra şimal qütbünə gəlirsən. Nazik geyinənlər üçün bura olduqca soyuqdur, amma atmosfer əladır. Müvafiq olaraq Aralıq dənizi və Cəbrayıl-Tariq boğazı bölməsinə gəlirik və tanımadığımız balıqlarla qarşılaşırıq. Dərhal baş çəkdiyimiz Şərqi Atlantika bölməsində isə batmış Liberty gəmisinin maketi çox həyəcanlı bir yerdir. Çünki bu sahədə paslı borular, işləməyən göstəricilər, cızıltı və buna bənzər səs effektləri sayəsində özünü batmış gəmidə hiss edirsən. Nəhayət, akvaryumun cənub temasına keçirik. Cənub qütbündə pinqvinləri görürük. Onu da qeyd edim ki, akvaryumun təbii yaşayış yerlərində görə biləcəyiniz bu cənub pinqvinləri 7 dəqiqə su altında qala bilir. Şu anda... Günorta saat 4-dən sonra ziyarətçilər bu pinqvinləri görə bilməzlər. Səbəbi isə onların qaranlıqda yatmaqda olmalarıdır. Akvaryumu çox xüsusi edən bu bölmə isə sizə Amazon yağış meşəsində olduğunuz hissini yaşadır. Ətrafda hiss etdiyiniz temperatur, rütubət, müxtəlif növ canlılar Amazonun atmosferini canlı olaraq yaşadır desək, yanılmarıq. Buradakı bütün bitkilər Costa Rica'dan gətirilib. Amazon meşəsində qırmızı qarınlı piranaları, 2,5 metrlik anakondanı və dünyanın ən böyük sıçanı olan kapibaranı da görmək mümkündür. Səyahətinizi bitirdikdə isə akvaryumda sərgilənən heyvan və balıqların oyuncaq maketlərini hədiyə almaq olar. Neymət Əkbərli, Samir Cəbbarov, Azərbaycan Televiziyasının Türkiyə Bürosu, İstanbul. Belə hörmətli tamaşaçılar, təqdim edəcəyimiz xəbərlər bu qədər. Diqqətinizə görə minnətdarıq. Sağ olun, salamat qalın.